Финишная прямая. Завод по производству крыс, врезанный в скалы ущелья Мидес. Странное место для танкового завода, но резкие перепады помогут прятать тела. Пора уничтожить крысу и весь завод. Нельзя, чтобы Рейх снова создал этот танк. По пути мне придется вывести из строя конвейер. Кстати, здесь есть несколько хороших позиций. А потом, когда все закончится, я покончу с Валеном раз и навсегда. Necə var, elə də başlayaq, heç sinyal vurmayaq. Açılsın. Belə. Başlayaq, oyunumuz qrafika əla, polna qrafika. Nanu? Das ist ein langer Weg nach... Da ist der! Da ist der! Meist der! Mehr das Negere, der ist der. Er ist hier irgendwo. Er ist hier irgendwo. Er ist in der Nähe, ich spür's! La. Sana uğurlar. Irgendwo hier steckt er. Ich sehe dich! İçtin. Ne içtin? Ne var? Ne var? İçtin. Demeli binokli alırıq. İyi bakırıq. Harada ne var? Ne yok? Bir nəfər orada, bir nəfər gördük. O bir nəfər avtomatik yoxa çıxacaq, onu bildik. Onu neyək, avtomatik onu yoxa çıxardı. Ayağından vur, onu neyək. Ayağa baxın, yəni zəhmət oldu. Nə biləşlər? Kimdir o baxan? Sənə də uğurlar o bir həyatında. Vay, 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 vay. Aha. İçdim, içdim, başdım. Sənə də bir dənə uğurlar. Weitersuchen. Knallt ihn ab! Allah, Allah. Hamınızı qırmağa gəlirəm. Ich habe ihn im Visier. Ice Twins, watch. Ich habe Kontakt! Los, los, los! Oh. Aha. Kana bakalım. Kan süperdi. Kan eladı. Oyla geldiler. Oyla geldiler. Oy, oy. Ich will, dass jede Station rund um die Uhr besetzt ist. Doppelschicht für alle. Aha.
İçtiğim ala. Ben sana hediye. Gelen var yine. Ne dediğini zırhlıyorsunuz. Aradan vurdu da evi yok. Öl. Ala. Geçen gördüm. Hoşum geldi. El den Kopf unten. Başın yuxa çıxsın. Çıxdı da. Neysə. Özündən bıyat. Трансформатор. Уничтожи его, и вся линия накроется. Transformator məhvli bütün bir xəttlər əmin nəsə olsun başa orasını qarşı ödəmək belə səndən vielleicht ein, zwei Tage danach beginnt die Arbeit am zweiten. Aha, götür. Yox, nə oldu, yox, götür. Nəyimiz var, götürək. Nəyimiz var, nəyimiz yox. Ich will, dass jede Station rund die Uhr besetzt ist. Doppelschicht für alle. Трансформатор. Уничтожи его, и вся линия накроется. Окей, да, başa düşdüm. Bir dəfə dedin. Bir transformator bağlı, məhfələ bütün linar bağlı. Ещё трансформатор. Gəb gizləməklə daha da birinci durduğun yerdə məsələsi görmürüm. Gəb gizlədim, gördüm sən. Lazım gizləmək.
Sen gizlenmişsen, neyinemişsen, oturmuşsan ses bir elime mealım. Tapanca lan burada var nişanı vurmak istiyorsan. İki nefeni gördüm orada gizlenirler maşenlikle. Al. Seni pişman edeyim, sen de gör. Zak. Oy, ses sarıldı. Kaşı. Sana da bir tane hediye. Neydi ateş? Oy beyin dar. Sen de oradasın ha. Sana bakmıyor. Böyle şey neydi bu? Sen de bir gene demirlerin arasından mermiyi. Sen nişan alana kadar ben sen toplandım. Ağzın olanı burar. Kalk yukarı öndür lazım bize. Kabiş ya. Kabiş ya. Ich mich kann.
HMI gun getdi, səni də vururlar. Probeli basıram space-i də. O vurmaq anın vurmaq ağına baxmıyor, çox vaxt gedir. Bir lazımdır konkret. Nə də götürək, nəyə götürsək. İrəliyək, irəliyək. Sən də görəyinə bax. Heçin yoxdur. Gəl. Bir dənə partlayışa baxalım. Mən ölüm. Mən ölüm, gördünüz partlayışı. Mən ölüm, gördünüz partlayışı. Mən ölüm, gördünüz. Ay, elə bildim, Boska buradadır. Boska yoxdur. Boska yoxdur. Boska yoxdur. Gör, sizə susuram konkret. Boşkanı 2 dəfə vurdum, partlamadı. Öldüm mən. Boçkanın yanında deyildim axı. Çok təəssüf. Zəhmətimiz batdı. Tadı o ses geldi. Aha kapını da aldılar. Sen de orada sana bir yan çıx da ne olur. Bir yan başımı çıxar. Ay tamam. Öldüm. Denk mal, wie die Amerikaner gucken werden, wenn sie ihn sehen. Die pissen sich vor Angst in die Hose und verkriechen sich. Ich bin gar nicht mehr. Nur weiter, Oliver. Ich bin Nanu? Seht ihr was? Yeah.
İlerleyelim. Afrika'da olsun herhalde. Irgendeine Spur von dem Schützen? Bitte den verdammten Schützen! Er ist hier irgendwo. Başı bu kaldır, zähmet olmasa. Başı. Sen dedim kaldır, bir de felik kaldır. Ne men yez yapıyor işte, men yiyor musun? He. Men yez hep ne olmuşsun? Maşin. Gördüm, bilirim Felestinleri. Çok geçin yok. Bombanı gördüm. Ist da jemand? Da ist der Schweinehund! Ich hab ihn verfehlt! Granate! Sonra
Sono, gnallo. La vu? Ah, Sora. Lauf nur und versteck dich! Du bist ein toter Mann! Verfluchter Heckenschütze! Und dann einer den Sunny! Ah, das ist hier der Kopf. Ah, знаменитый призрак пустыни. Человек, который в одиночку прорвался через Халфаю, пробрался в Сиву и сражался с тигром в Касарине и перерезал наши линии снабжения. Я ваш горячий поклонник. Мы с вами очень похожи. Мы оба солдаты. Военные труженики, мы любим свою работу. Мы не похожи. Versteht die Patrouillen! Der Wüstengeist darf uns nicht in die Quere kommen! Заряды не причинят ему вреда. Но если подорвать опоры, может, я его похороню. Ну ладно. Пора покончить с этим монстром. Мышь вот так. Was war das? Wir haben ihn in die Enge getrieben. Bin wohl etwas nervös heute. Wo zum Teufel steckt der? Nur nicht unachtsam werden. Was war das? Jetzt kann er nicht mehr weg! Der Schütze muss hier irgendwo sein! Ich sehe ihn! Ich gebe euch Deckung! Ich sehe ihn! Stirb, du Feigling! Weitersuchen. Passt auf. Ich habe. Position halten! Sucht euch irgendwo Deckung!
da drüben nach. Durchkämmt das ganze Gebiet. Geht wieder an eure Arbeit. Position halten! Vorsicht! Feindliche Füße! Dedik. Yukarı kalk. Yukarı kalk. Ну ладно, пора покончить с этим монстром. Olmadı ki, bəs mən bir saatda burada camaatı eğitir vəziyyətinə qoymuşam. Vorsicht! Vorsicht! Ne Vorsicht, ne Vorsicht, ne Vorsicht, ne Pim Vorsicht. Vorsicht.
Gel, yaxşı edirsin, gəl üstümə. Gəl üstümə, aç. Da ist er! Stellung halten! Ich! Aha. Position halten! Super! Es hat mich erwischt! Kameraden! Yenə alınmaz. Ha, istəyirəm sakit olum, səssiz olum. Hepsini alınmış şahım. Dəyişdim pozisiyanı, yaxşı elə Ha,
Lager. Sual var, sonra. Arkadan vurulan zerbe. Eine Spur bisher. Vorsicht, er ist hier irgendwo. Bombaları koyduk oraya, dört yana. Jetzt nur nicht unachtsam werden. Ich habe ihn im Visier. Oh!
vay, maşın durmuş ya bölümüzdə. Hər bir texnik. Bura gəlmə. Bura gəlmə. Ət, gəlmədi. Da ist er! Da ist er! Da ist er! Wie viele sind es? Zwei Dutzend! Qəşəyə maşını partlatdı. Burada nəyəmiş? Orada apteçka gördüm. Bu böyük apteçkanın birini çəkəyib. Apteçkanı götürək özümüzü çəkəyib. Çəkəyib. Bu olma olsun. Sənə nə var? Apteçkanı götürək bir daha var. Gələk nəyəmiz var? Отлично. Нужно убираться отсюда. Ich sehe ihn! Ich hab mich erwischt, Kameraden!
Deckung! Ich habe ihn im Visier! Toter Mann! Ich habe ihn gesagt! Wir stehen unter Beschuss! Отлично. Нужно убираться отсюда. Ich habe Kontakt! Was war das? Seht mal nach. Wir haben ihn in die Enge getrieben. Lazım yediz. Öl. Allah Allah. Мы с вами очень похожи. Помоги мне! Я не похож на тебя. Я помню, кого убиваю. Помоги мне. Вален мертв, а крыса уничтожена. Но война еще не окончена. Вален генерал был, есть еще много целей, заслуживающих пули. Людей, которые должны умереть. Пора найти работу. Bunun da oyunu özleri her şeyi getirir. Yani həmin layihəndir ki, bu məhv elədir. Nəysə, belə gözəl bir final idi. Düzdür, öldük 2 dəfə, 3 dəfə, 4 dəfə. Axır nə qədər ölsəyik, gəldik, oyunu axırına çıxdıq, bağladıq.
video beğenirsinizsə beğenin, kanalıma da çox xahiş edirəm abunə ol. Əgər sizlərə oyunlarım təqdim etdiyim oyunlar maraqlıdırsa, beğenirsinizsə yolunu keçmək, oyunların necə keçməyini beğenirsinizsə kanalıma abunə olun. Gələn yeni oyunda görüşənə dək hələlik deyirəm. Özünüzə yaxşı baxın, Allah amanı.